Necəsiz? Yaxşısınızdır? İnşallah yaxşısınızdır. Danışa bilmirəm. Nə oldu ala mən? Həyəcanlanmışam çünki çəkiliş var. Dostlar, mən elə bil ki 50 like-da az qaldı şeydə. Yəni əlinizdən gələni atın like-ları. 50 like-da bunların da yarısını bütün takipçilərimə verəcəm. Bax tək bunlar deyil. Yəni mən rebit atacağam. Deyirəm bunları verim. Deyirəm ki yox. Qoy takipçilərə verim. 750 qalıq. Kokofanta yumurtalı nişan. O saymayaq da. Türklərə də deyirəm. Qardaşlar, bunları sizə verəcəm. İstiyorsanız videoya like atın. 50 abone olanda vereceğim. 50 abone de veriyorum zaten. Bakın. 1 milyon veren var. Bu çox qəşəngdir. Da bir dənə pulunu alım. Mən rebit atmaq vaxtım gəlib. Hətta atmalıyam. Amma deyirəm bunlar hayfa getməsin. Sizə verəcəm. Bilirəm Endoneziyada çox nəfər qəşəng şey ala bilmədi. Çünki tək sunucusu olmayanlar var. Mən də məsələn tək sunucum yox idi. Amma güclüyəm deyə çox şeyim vardı. Yəni rebitlər atmışam deyə heç kim mənə vura bilmirdi. Nə qədər şeylər gətirdim. Los Lucky bloklar. Los Lucky bloklardan 2 dənə bundan çıxdı. Bir dənə də bundan çıxdı Los Lucky blokdan. Dostlar, dediyim kimi istəyirsinizsə like atıb abunə olun. 50 abunədə bunu verəcəm və like'lar da önəmlidir. Like atmasanız, yəni verə bilmərəm, mümkünatı yoxdur. Çəkiliş də belə verə bilərəm, amma yəni like atıb abunə olanlara, 50 abunə eləyənlərə verəcəm. Və bunlar hələ harasıdır ki, bunlar da saymamaq gərəksə, o biri hesablarımda daha çox var. Daha çox sekretlər var. Onları da verəcəm. Hətta Los Mobilis eləyə bilsəm, Los Mobilis'i də aranızdan birinə verəcəm. Göstərim sekretdən Los Mobilis eləmək olur. Los Mobilis'i eləyə bilsəm, inşallah ki eləyə bilərəm. Burada 92 şansla bu Vakola Statona çıxır. Los Mobilis'dəki o qədər də şey deyil də. İnşallah abunə olarsınız. Sizdən birinə bu qədər secret və bu qədər. Tralalero verməyəcəm. Tralalero verəcəm. Los Mobilin tos verəcəm. Tralalero məndə qalacaq çünki rebit atacağam. Gördüyünüz kimi ata bilirəm. Sadəcə bunlar hayf olmasın deyə mən də dostum da, qohumum da bir qərara gəldik ki, bunları like atıb abunə olanlara verək. Mən bugünlük bu qədər deyirəm. Yəni, çünki bu qədər şeyi bəlkə də hesabı yaxşı olmayanlar bu qədər şeyi istəyər. Saniyədə 750k verir. Yəni pis bir şey deyil. Pikon makina falan filan var. Bambu var. Bambu baxır. Bir çox nəfər ala bilməyib. Ona görə də çəkilişi eləyəcəm. Yenə deyirəm 50 abunə və bu videoya çoxlu like gəlməlidir. Nesandın da var. Nesandın dostum, görsənsə bu videonu. Yəni istəyirsənsə hətta bax bunu da alıram. İstəyənlər üçün. Lucky Bunu Block. da aldım Lucky Block. Bir yağ gedirdi. O getdi. Heç hayf oldu. Dostlar, Lucky Block'u da verəcəm. Yəni istəyən hər kəsə bunları paylayacağam. Yorum atmağı unutmayın. Yorum atmaq önəmlidir. 1 trilyon. Mən bunu 1 trilyonda rebit atacağam. Yəni yorum atmaq önəmlidir. Çünki bu qədər şeyin sahibi ola bilərsiniz. Az bir şey deyil. Mən bunları gücündən aldım çünki çox insan adamları vurur. O nədir? Heç budur. Bağa nə tox verim nə var? Aa, ondan mən almışdım. Daha az verirdi mən də. Satdım. Niyə Neyse satdın? dostlar, yəni bu mırt almışam amma yenə də yaxşı verdi. 70k az deyil ki. 70k da var da. Mən rebit atacağam və rebit attığıma görə də bunları sizə verirəm. Tək bir dənə bir şey var. Baxın. Abunə olun. 50 abunədə, 50 abunədə. Bir dənə yazasınız ki, yoruma. 50 abunə olanda, yəni videolara like gəlir də. 50 abunə oldu deyək. Yoruma yazırsınız ki, mən də like atdım, mən də like atdım, mən də abunə oldum, mən də abunə oldum, belə yazırsınız. Sonra da çəkilişə qatıldım deyirsiniz və bu brainotların sahibi ola bilərsiniz. Hər kəsin, bəlkə də oynayanların yarısına bunları verəcəm. Bura öz sunucum deyil, istəklərlə atıb gələ bilərsiniz. Nəysə dostlar, sağ olun. Görüşənə qədər kimin öz sunucusu olsa, öz sunucusuna dəvət eləyə bilər. Yəni qazananlar, bax, trade eləmirəm. Çünki trade lazım deyil. Mən rebirth atacağam. Və aldadanlar olsa, aldadanlara sözüm var. Allah aldatmağa bir şey yoxdur. Hər kəs bir dənə qazanacaq. Yəni ki, əgər şansına nə çıxsa, onu qazanacaq. Nəysə dostlar, sağ olun. Görüşənə qədər bay bay.